Amma bu məsələ həll olunsa, o zaman mənəviyyat sürətlə yayılacaq. İman çox sürətlə yayılacaq. Bilirsiniz, insanlar yaxşı olmağa çalışır. Və hətta bəhs edirlər, müzakirə edirlər, filan iş yaxşı iş gördü, filan kəs pis iş gördü. Müqayisə edirlər, deyirlər, bunu eləməkdənsə yaxşılıq təkcə bu deyil, filan şeylərdir. Mövzu yaxşılıq pislidir. İnsaniyyətdir. Nə qədər ki, iman yaxşılıq və pislikdən ayrı bir kateqoriya kimi qəbul olunacaq. Nə vaxta qədər ki, iman insanlıqdan ayrı bir kateqoriya kimi qəbul ediləcək, insanlıq bu çətinlikdən çıxmayacaq, bu vəziyyət düzəlməyəcək. İman və insanlıq, iman, yaxşılıq, pislik, bunlar bir-birindən müstəqil anlayışlar deyil. Bəşəriyyətin ən böyük azğınlığı, düşüncə azğınlığı bundadır ki, bunlar arasında fərq qoyur. Həmin o qərbdə yaranan pluralizmin də əsas kökündə yaxşılığın nisbi olması, imana bağlı olmaması məsələsidir. Bu, mənim düşüncəmə görə çox mühüm məsələdir. İnsanlar yaxşılıqlardan və pisliklərdən danışır. Bəhsin haşiyəsində iman mövzusu da gündəmə gəlir. Deyir, o həm yaxşı adamdır, həm də mömindir. Bu, valla nə təfəkkürdür, başa düşmək olmur. Çünki hamı bunu belə də qəbul edir.